Bugün mən sizlərə ultrasəs müayinəsinin dayaq hərəkət sistemi, yəni vətərlərin, bağların, oynaqların xəstəliklərində diaqnostik imkanlarından danışmaq istərdim. Ultrasəs müayinəsi özəllikləri vardır. Yəni, şua yükü yoxdur, zərərli deyil, insan bədənini şualandırmır. Asan əldə oluna bilən bir müayinə metodudur. Müayinə metodu çox qısa zaman ərzində davam edir. Müxtəlif pozisiyalar verməklə oynaqda olan patologiyaların aşkarlanmasını daha da asanlaşdırmaq mümkündür. Ultrasəs müayinəsinin şua yükü yoxdur, bildiyimiz kimi. İstənilən yaş qrupunda istifadə oluna bilir, dəfələrlə təkrarlana bilər, qısa zaman ərzində müayinəni aparmaq mümkündür. Ultrasəs müayinəsinin digər metodlardan əsas üstünlüklərindən biri isə müxtəlif funksional vəziyyətlər verməklə patologiyanın lokal topikasını araşdırmaq mümkündür. Qapalı məkan qorxusu və metal implantları olan pasiyentlərdə ultrasəs müayinəsini çox rahatlıqla aparmaq mümkündür. Bu işdə iki əsas faktor vardır. Müasir ultrasəs cihazı və təcrübəli mütəxəssisin olması.